Assalom Sharq Turkistonli qarindoshlar, yaxshimisizlar? Ekran oldida Aygul Ablat. Aziz qarindoshlar, oldi bilan sizlarga yurakdan salom yo'llayman. Hurmatli televizor ko'yuvchilar, bosh shtabi Germaniyaning Munxen shahridagi Sharqiy Turkiston informatsion markazi tomonidan ta'sis qilingan Uyg'ur televiziyasining maxsus xabarlar programmasiga xush keldinglar. Şinjan gezdi və Şinjan Xalq Radio Stansiyasının 6-cı ayının 10-cu gündəki xəbərdə göstərilmişcə, Xitay hökuməti atılmış düşmən güclərinin Şərqi Türkistandakı milli otur məktəb oxucularını özlərinə mail qılıbilişinin aldını eləş üçün bütün milli otur başlanğıc məktəblərə səbləngən atılmış əxlaq tərbiyəsi oxutqucuları arqılıq milli oxucularğa qarta bölgünçülükə qarşı durub Vətənin birliyini qoğdaş tərbiyəsini umumyüzlük qatata yaydırışqa hazırlanğan. Abnum rayonunun rayısı İsmail Tılvaldi, 6-cı ayının 9-cı günü ürümçüdə çağırılğan Abnum rayılıq 13-cü qararlıq oturu başlanğış məktəb əxlaq tərbiyəsinin tayanç küşlərini tərbiyyələş kursuda qılğan sözdə, Milli otur məktəblərinin ideyəvi tərbiyyə xizmətində bəzi aciz halqlarının saxlanıvatqanlığını əskərtib ötkəndən kəyin, abnum rayonumuzda düşmən kişilər hər xil şəkillərdən faydalanıb yaş ösmürlərimizni qaymıqdırıvatıdı deyə göstərkən. Yuxarı xəbərdə göstərilmişcə, növbətdə Şərqi Türkistandakı hər dərəcəlik məktəblərinin sayı 8345 bulup, oququcularının sani 4.465.000 nəfər. Bunun içində asallıq millət oququcuları 57.4%-ni təşkil qıldı. Komünist Xitay hakimiyyətinin Şərqi Türkistanğa qaratqan talan taraj siyasəti Uyğurlarınla əməz Qazaq qərindaşlarımızın yurt makallardan ayrılıp başqa yurtlarga berip yetimçi bolup yaşaşqa yoki büngtalı Xitaylarga malay bolup hayat keçirishke mecbur qılmaqta. Növbette Xitay hakimiyeti Cənubi rayonlarda Uyğur dehqanlarga yürgizip kelyatqan 5-nji emgek küşlerini başqa yurtlarga yüzlendirish degen siyasetini Qazaqlar zich oltıraqlaşqan nahiylarda icra qilishqa başlagan. Məsələn, Şinjan gezdinin 6-cı ayının 8-cü günü xəbər qilishçi, Xitay hökuməti Barıköl Qazaq Abnum nayisidə məxsus 5-ci əmgək küşlərini başqa yurtlarga yüzləndiriş işxanisi digən nərsini qurub ilib, nahiyyidiki Qazaq çarvıcılarını sırtqa həydəşki başlıqan. Ötkən yili bu nahiyyidə Qazaq çarvıcılarının 30%-ə yıqınırağı başqa yurtlarga işləmçilik ibətilgən, Bunların içində 2600 nəfər Qazaq çarvıcı Bingtonun 8-ci və 13-ci diviziyalərə işləmçilikə tutub verilgən. Etiknin bevasitə igəlləşicə növbətdə Qırğızıstanda Xitay pasportu bilən ticarət qılvatqanların umumi sanı 14.000-ə yaxın bulub, bunların mutlaq köp qismi Xitay ikən. Qırğızıstan hökuməti yaxınqı yıllardan buyan Şərqi Türkistandan kəlgən Uyğur ticarətçilərə qaratqan nəzarətçiliyini gücləndirib, onlara salğan sıylıqların üzlüksüz aşırışqa başlanğan. Məsələn, ilgiri Qırğızıstan hökuməti Uyğur ticarətçilərdən yılda kişi başı 500 som Qırğız pulu ticarət qılış haqqı alğan bolsa, ötken il bunu 400 dollarğa çıxarğan. Bu il kiriş bilənlə Burunqı tüzümünü bikar qılıb, hər bir uyğur sodigərdin 1000 dollar işləş kartı bədili töləşini tələb qılğan. Bunu töləşkə acizlik qılğan uyğur ticarətçilərini bazarmı bazar axtırıb tutub, eğir cərimanlarını qoyuşqa başlayan, ya ki pasportlarını tartıb alğan. Ondan başqa yana uyğur ticarətçilərə öy krallıqan yerliklərimi kira haqqını bolışıqa aşırışqa başlayan bolub, Texi bir yıl burun bir işki yığızlıq öylərinin aylıq kirası 150 dollar bulğan bolsa, hazır ən az 200-dən 250 dollarğa çıqqan. Yenə etiknin Bişkekdən igəlləşcə, yıqında Bişkek şəhərdə 33 yaşlıq bir uyğur sodigər nəmalım kişilər tərpidin itib öldürülgən bulub, bu əslədə Qırğızıstanda tuğulub özgən ikən, bəzi xəbərlərdən məlum bolışcə, Bu uyğur sodigər yerlik mafiyalar tərpidin öldürülgən. BBC-nin xəbər qilişcə, Qırmaniyada çağırılğan G8 başlıqları yığının aldınqı cümə kündiki yığınıqa Xitay, Braziliya, Hindistan,
Janubiy Afrika ve Meksikanın devlet rehberleri katnaştırılgan bulup, Uyghur siyasi faaliyetçisi 37 yaşlık Hüseyin Jilil'nin bu yıl 4. ayda Xitay sotu tarafından hükümetke ilan kılınganlık vakasını alaydı tılgı ilip ötken ve Kanada hükümetinin bu meseleye köngül bölüp atkanlığını tekitleyen. Kanada prezidenti yani Hu Jintao'a gerçe Xitay iqtisadi cihetin terakki kılıp atkan bolsa mı? Ama demokratiya ve kişilik hukuk meselesi de halkaranın bargansır zor besimge duç kilovatkalığını hatırlap ötken. Ama yukarıkı xeberde Hu Jintao'nun Kanada prezidentiğe kandak inkaz kaytırgalıq haqqıda zahat berilmegen. Şarkı Türkistan İnformasyon Merkezi'nin prezidenti Abdujalil Qarqash Efendi bu xeber haqqıda özünün karışlarını bildirip, bir Uyghur siyasi tutkunun G8 başlıkları yığında tılga ilinişinin tarihi ähmiyeti nahayeti zor. Yığın harpısıda Amerika Prezidenti Bush'nın milli rehberimiz Rabia Hanım bilen körüşkenliği ve yığın jarayanda Hüseyin Jilil vakasının Kanada Prezidenti tarpidin tılga ilinğalığı hergizmi tasavvudibilik emas deb körsetti. Şinjan İqtisadi Gezi'nin 6 ayının 12 günü haber kılışça, Xitay hakimiyeti Şarkı Türkistan'a karta atalmış çoğun Garbi Şimalini İç planını yolga koygan 2000 yıldın buyan, Uyghurlarının milli marifini Uyghurlaştırış məqsidinde ilip berbatkan koş tillik oqtış qadimini tizilmiş məqsidinde Xitayning Beijing, Zhejiang, Shandong, Tianjin, Henan, Shanghai, Liaoning ve Shanxi qatarlıq jaylardan 1000 nəfər Xitay oqutqıçısını yetkep kelip, bularını Janubiy rayonlardaki milli mektəblərge oqutqıçılığa səpligen, ondan başqa yana Şarqi Türkistandaki çoğ şəhərlərdən və Bingtuan milli otura başlanğıç mektəblərge oqutqıçılığa səplənganlarının sanı mı neçə 10 mindən artıq bulup, Xitay hakimiyeti milli oquqıçılarının kəsbi səviyyəsini əməz, bəlki Xitay tili səviyyəsini aşırışını asasi məqsəd qılğanı üçün milli məktəblərgə oqutqıçılıqqa təyinləngən bu Xitayların heç bir kəsbi alayiliqi ya ki kəsbi səviyyəsi yox. Qırmaniya Dolqulları Radiosunun 6 ayının 12 gündəki xəbirdə körsətilişçə ixtisadi alaqa və soda cəhətdiki Xitayının aldam xalçısığı düşkən Amerika Xitayğa qarta ixtisadi cəhətin çəkləş tədbirlərini yolğa qoyuş haqqıda ciddi baş qatırışqı başlağan. Yuqarqı xəbərdə körsətilişçə Amerika Dövlət Məclisi bilən Avam Palatası Xitayını sodada saxtıkar bilim və patent hüququna hörmət qılmaydı, xalq pulunun yuan qiymətini tövən tutub, rıqabət cəhətdə adil bolmağan üstünlükkə erişib kəldi dəb əyibligən. Və Xitayğa qarta iqtisadi cəhətin embargo qoyuş haqqıda bəzi təklif layihələrini tüzüb çıxqan. Bu təklif layihələr barlıq Xitay mallarına qarta 27.5%-lik cəzalaş xarakterlik baj ilişini yolga qoyuş 2008-ci yıldaki Beijing Olimpik yığınını bayqut qiliş qatarlıq bir qancı məzmunu öz içiga alı diken. Amerika bilən Xitay otursadiki sodada qızıl rəqamının şiddet bilən örləb ketişki, iki dövlət otursadiki münasibətlərini soğuklaşdırışqa başlayan. Hörmətli televizor köyücülər, şunun bilən bu qetimki məxsus xəbər programımız ayaqlaşdı. Xeyr xoş, kilər qıtımlıq programımızda görüşəyli.